Həmkarı görürdülər. Gedib onların yanında artıq mövqə tutmuşdular. Yeni kimdən danışıqlara girmişdilər və s. Yəni, bu şeylər həmişə sonra bizim bu müstəqilliyimizlə bağlı məsələlərdə bir də çox ciddi məsələ Dağlılar, Şimali Qafqaz, Dərbənd, onlar bizdən birləşmək də istəyirdilər və bizim Cumhuriyyətimiz onları müdafiə edirdi. Çox belə mehriban bir münasibət yaratmışdı. Cumhuriyyətin bir qayğısını onları müdafiə etmək, sən orada bir işarətlər verdin ki, oradan qoşunların çıxarılmasını bizim Cumhuriyyət istəyirdi və o baxımdan da o Cumhuriyyətlə də bizim əlaqələrimiz və görürsən ki, bunların hamısında prinsipal yerlərdə ermənilərin imzası yoxdur. Hissilədin özündə öyrənmiş. Yəni, onun imzası yoxdur, o demək deyil ki, onlar bu işdə bir tərəf qaldırır. Onlar bizim əleyhimizə işlədilər. Ona görə də bu məsələlər əksini tapmalıdır. Sənin işində də əksini tapmalıdır. Və bizim bu Cumhuriyyət tarixi ilə də araşdırmalarımızda diqqət mərkəzindən onu kənarda qoymaq olmaz. Kənarda qoymaq olmaz ona görə ki, o məşhur bizim İrəvanın verilməsi ilə əlaqədar Batum müqavilələrimizdə maddələr var. Şaumiyyə məsələsi. Onlar Şaumiyyənin qüvvələrini burada çəkməlidirlər. Nəyə ki çəkmədilər, Cumhuriyyəti boğmaq üçün hücuma başladı. Yəni bu torpaqların hamısı ilə Erməni dövlətinin yaradılması o kontekstə gelir. Altta görünməyən yerlərdə o gelir. Bunlar onların da çalışırlar. Ona görə də bu məsələlərdə çox gözləyirik ki, Paris sənədlərində bizim Cumhuriyyət xadimləri qədər bu məsələni dərindən qiymətləndirən adamların gələcəkdə olacağına mən inanmıram. Çünki, məsələn, İran bütün gücünü qoydu ki, bura tanınmasın və bura Azərbaycan sözü olmasın, qabirə filan. Ən nəhayət bizim cumhuriyyətçilər çox ehtimallı, çox təmkinlə bir təhər o yolda qalib gələ bilirlər. Qafqaz sözü ilə zətmən Cənub məsələsini İrana bir qədər şey eləyə bilirlər. Onu da İran o zaman razılıq verdi ki, artıq o Paris Sülh Konferansında Azərbaycan artıq dövlət tanınmaq ərəfəsindeydi, tanındı. Ondan sonra onlar razılıq verdilər. Yoxsa İran hiç o adazda razılıq vermirdi. Ona görə də mən mesela bu işlərin o ensiklopediya sənədlərinin tanış olduğunu gördüm ki, insan məhəttəl qalır ki, bu insanlar nə qədər çalışıblar gecə gündüz, nə qədər bunlar əlləşiblər bu vətən əldən getməsin, bu torpağı qoruyub saxlasınlar, soyqırımların qabağını alsınlar, dövlət yaratsınlar, onun adına Azərbaycan soyqırımını yazdırsınlar, erməni məsələsini həll eləsinlər. Adam məhəttəl qalır ki, millətin də tarixində bu cür insanlar olarmış. Özdə hamısı yekdi. Ona görə də mən təşəkkür edirəm sizə. Çox sağ olun.